Salam dostlar, kanalıma xoş gəldiniz. Bu videoda mən dadlı, qeyri-adi öz özüm fikirləşdiyim bir katlet reseptini paylaşmaq istəyirəm. Deməli, gördüyünüz kimi videonun üzərində bütün ərzaqları yazmışdım. Əvvəlcə bir ədəd badımcanı duzaq qoyuram. Ə, acı suyunu tumun çıxdandan sonra blenderə qoyuram. Ora təmizlənmiş soğan və bibəri əlavə edirəm, blendərdən keçirirəm, suyunu çıxardıram. Bir kənarda 3 ədəd kartofu sirkeşdən keçirirəm, onun da suyunu çıxardıram, bir yerə qatıram və 50 qram qoyruq qatıram.Duzunu, iyodunu, sarı kök unu və üdilmiş kişniş qatıram ə bir, bir ədəd yumurta, daha sonra kotlet form şəklinə salıram, suxariyə batırıram və qızardıram. Əlbəttə ki, yanında da bu cür pomidorlar olmalıdır. Çox yaxşı gedir. Pomidorları iki yerə böldüm, qızartdım. Bu demək 3 nəfərlikdir. Ə Yaxşı olduğuna görə birinci az bişirdim, görün necə alınacaqdı. Yaxşı çıxdığına görə, dadlı olduğuna görə sizinlə paylaşmağa qərar verdim. Və əlbəttə ki qeyri-adi yeməyin yanında qeyri-adi qeyri-adi bir şəkildə salat da olmalıdır. Bu da mənim tovuz quşum. Əziz izləyicilərim, videomun bəyəndinizsə like atmağı və abunə olmağı da əlbəttə ki, unutmayın. İzlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Roziniz bol, frans hər zaman açıq olsun. Hələlik